2500 * 80 və ya 1500 * 80 hasilini tapın. Burada ənənəvi vurma üsulundan istifadə edəcəyik. Ədədin tərkibində çoxlu sıfırlar varsa, onu hesablamaq çox asan olur. Gəlin bu vurma ifadəsini yenidən yazaq. 2500 * 80 Kim 500 ədədi nəyə bərabərdir? Bunu 25 vur 100 kimi yaza bilərik. Bu 25 vur 100-ə bərabərdir, yəni 2500-ə. 2500 bərabərdir 25 vur 100 vur 80. 80 nəyə bərabərdir? 80 bərabərdir 8 vur 10. Vurmanı istənilən ardıcıllıqla yaza bilərik. Vuruqların yerini dəyişdikdə hasil dəyişmir. Bu ifadəni 25 vur 8 vur 100 vur 10 kimi yaza bilərik. Gələcəkdə belə misalları şifahi olaraq asanlıqla həll edə biləcəksiniz. Gəlin bu hasili tapmağa çalışaq. Bu nəyə bərabər olacaq? 25 * 8 hasilini tapmalıyıq. 100 * 10 nəyə bərabərdir? 100 * 10 1000-ə bərabərdir. Bunu şifahi həll etmək olar. Onun qüvvətlərini vurduqda sadəcə olaraq ədəddə sıfırlar əlavə edirik. Burada 2 ədəd sıfır var idi. Burada isə 1 ədəd sıfır var. Onların hasilini tapdıqda cavabda 3 ədəd sıfır olacaq. 100 vurum 10, bərabərdir 1000. Bunu istənilən ədədə vurduqda cavabda həmin ədədə 3 sıfır əlavə edirik. Çox asandır. İndi isə digər hissəni hesablayaq. 25 vur 8 hasilini tapıb sonda 3 ədəd sıfır əlavə etməliyik. Ümid edirəm aydın oldu. 25 vur 8 hasilini tapaq. 25 vur 8. 5 vur 8 bərabərdir 40. Buraya 0 yazırıq. 4-ü digər mərtəbəyə əlavə edirik. 8 * 2 = 16 + 4 = 20. Burada 200 alınır. 4 * 25 = 100, 8 * 25 = 200. Məntiqlidir. Burada 200 alındı. 200-ü minə vurmalıyıq. Bunu asanlıqla hesablaya bilərik. Ədədin sonuna 3 ədəd sıfır əlavə edirik. Burada 200 var idi. 2000. Bunun sonuna yenidən 3 ədəd sıfır artırmalıyıq. 1 2 3 cavabda 200.000 alınır. 2500 vur 80 bərabərdir 200000. Bunu ənənəvi üsuldan istifadə edərək hesablaya bilərdik. Lakin şifa həll etmək daha asandır. Nə qədər çox misal həll etsəniz, o qədər çox təcrübə qazana bilərsiniz.